Braziliyalı 3 qat dünya çempionu Pele vəfat edib. Bu barədə Associated Press xəbər yayıb. Qeyd edək ki, Pele ötən ilin sentyabrında yoğun bağırsağındakı şişlə əlaqədar əməliyyat edilib. Veteran futbolçu sonradan bir neçə dəfə xəstəxanaya yerləşdirilib. Xatırladaq ki, 1940-cı il təvəllüdlü Pele futbol üzrə yeganə 3 qat dünya çempionudur. O, Braziliya yığmasının heyətində 92 maç keçirib və 77 gol vurub. Əfsanəvi idmançı Beynəlxalq Futbol Federasiyasının versiyasına görə 20-ci əsrin ən yaxşı futbolçusu elan edilib.